Vladimir Jirinovski. Azərbaycanda bir mənalı qarşılanmayan bu ad həm də rəsmi Kremlin danışan ağzı hesab edilirdi. Bəs Jirinovski əslində kim idi? O, çox təzadlı portretə malik siyasətçi idi. Ən böyük təzad lideri olduğu partiyanın adı ilə siyasi mövqeyi arasındakı ziddiyyət də özünü göstərirdi. Rusiya Liberal Demokratik Partiyasının sədri olan Jirinovski əslində nə liberal, nə də demokrat idi. Tam əksinə, onu qatı mühafizəkar, millətçi və imperialist adlandırmaq olardı. Dəfələrlə çıxışlarında Sovet dövrünə və Sovet xalqlarının qardaşlığına həsəd aparsa da, diplomatik böhranlara səbəb olan radikal bəyanatları Jirinovskini bir çox post-sovet ölkəsinin arzuolunmaz şəxsinə çevirmişdi. Əslində onun soyadı Jirinovski yox, Edelstein. Etnik olaraq Rus yox, Yahudi idi. Lakin onu dinləyənlər dərhal İvan Groznını xatırlaya bilərdi. Çıxışlarında dəfələrlə türküləri hədəfə alsa da, o Türk yurdunda, Qazaxıstanda, indiki Nur Sultan şəhərində doğulmuşdu. Gəncliyində Türk mədəniyyətinə və tarixinə böyük maraq göstərib. Bu maraq onu Moskva Dövlət Universitetinin tərkibindəki Qərb Dilləri Universitetinin Türk Dili və Ədəbiyyatı Fakültəsinə gətirmişdi. Bütün bunlara baxmayaraq, Jirinovski Türk xalqı olan Qazaxları açıq şəkildə təhqir edir, onların qədim musiqi aləti olan domurbanı iki telli bir zopa adlandıraraq aşağılayırdı. Lakin təzadların adamı olan Jirinovski tədbirlərin birində Türk jurnalistə belə deyir: "Mən türkləri, türkcəni və türkəni sevirəm. Türk mədəniyyətini tanıyıram. 60 il sonra mən hələ də ara sıra türkcə danışıram." Turan onun ən böyük qorxularından biri idi. Yorulmadan türklərin Rusiyanın yaxın çevrəsində böyük imperiya quracaqları ilə bağlı ssenarilərindən danışırdı. Turandan qorxduğu qədər arzuladığı, lakin ürəyində qalan böyük bir diləyi var idi: yeni Rusiya imperiyasını görmək. Bu arzu onu çılğına çevirir, bütün post-sovet ölkələrini Rusiyaya birləşdirməklə bağlı çağırışlar etməsinə, mübahisələrə girməsinə səbəb olurdu. O, Tiflisi, İrəvanı, Bakını və Kiyevi Rusiyanın yeni formalaşacaq imperiyasının quberniyaları adlandırırdı. Qarabağ məsələsini də bu ideya əsasında dırnaqarası həll edirdi. Qarabağın Ermənistan və Azərbaycana yox, məhz Rusiyaya birləşdirilməli olduğunu iddia edirdi. Bütün dünya isə Jirinovskini Rusiya-Ukrayna müharibəsini öncədən görən siyasətçi kimi tanıdı. O, 2021-ci ilin dekabrında növbəti ilin sülhpərvər bir il olmayacağını və Rusiyanın yenidən böyüyəcəyini bildirmişdi. Həmçinin Rus siyasətçi Ukrayna müharibəsinin fevralın 22-sində başlanacağını proqnozlaşdırmışdı. Oysa o nə dahi siyasətçi, nə də uzaq görən bilici idi. Ən yaxşı halda Kremlin təhdid hayqıran təzadlı sözçüsü demək olardı.